mən əvvəla o tanımış hüquq müdafiəçisi və Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Oqtay Güləliyev ilə bağlı sual vermək istəyirəm. Mən izləyicilərimizə açıq etiraf etmək istəyirəm ki, mən hər gün bu barədə danışmaq istərdim, amma eyni zamanda biz ailənin istəyini də nəzərə almalıyıq və ailə hələ də ümidlidir ki, onun müalicəsi ilə bağlı hansısa bir özünə üzərinə öhdəliklər götürmüş Heydər Əliyev fondu axıra da bu öhdəliyə sədaqətli qalacaq, amma faktiki olaraq hər gün bu təzyiq davam etməkdədir. Biz müalicəni dayandırırıq. Hər indisi bugün verilən yeni qərarsa bundan ibarət ki, hər 10 gündən bir biz qərar verəcəyik və s. Buna sizin münasibətiniz, bir cəmiyyət olaraq biz Oqtay Güləliyev üçün nə etməliyik? Əvvəla Sevinç xanım, təşəkkür edirəm mövzunu qaldırdığınız üçün və cəmiyyət olaraq demək istəyirəm ki, bizim hamılıqla Oqtay bəyə münasibətimiz qeyri qənaət bəxşdir. Mən dönə-dönə danışmışam, çoxlu yazılar yazmışam, amma öz elədiklərimi də yetərsiz sayıram. Cəmiyyətin bütövlükdə Oqtay bəyə münasibətini yetərsiz sayıram. Cəmiyyət özünü ictimai maraqlar üçün qurban vermiş, öz fəal bir oğlunu, qızını, övladını qorumağı bacarmalıdır. Ondan ötürü fədakarlıq eləməyi bacarmalıdır. Oqtay bəy bu millətə ümid olub, bu millətin təqib olunan övladları üçün, işgəncə görənlər üçün, qanunsuz həbs olunanlar üçün, ölkəsindən, ailəsindən didərgin salınanlar üçün özünü riskə atmışdı. Ona görə də hesab edirəm ki, biz cəmiyyət olaraq bir daha düşünməliyik və Oqtay bəyə dəstəyimizi artırmalıyıq. İndiyə qədər edilən dəstək yetərli deyil. Hamılıqla bu prosesə biz qoşulmalıyıq. Birinci, bunu vurulamaq istəyirəm. İkincisi, mən bununla bağlı yazı yazmışdım və etiraf edirəm ki, yetərincə sərt bir yazı yazmışdım. Heydər Əliyev fonduna məsuliyyətini xatırlatmışdım. Bilirsiniz, əvvəla Oqtay Güləliyevin avtoqəzası haqqında biz çox danışmışıq. O avtoqəza özü çox müəmmalıdır. Biz tam olaraq sübut edə bilmədiyimizə görə müəyyən məqamları müəmmalı deməklə keçinmək zorundayıq. Amma ondan sonra ona qarşı Azərbaycan səhiyyə sistemini elədiyi artıq müəmmalı deyil. Faktdır. Və bunu təkcə biz iddia eləmirik. Hal-hazırda Oqtay bəyin müalicə olunduğu həmin o Amerika xəstəxanasının peşəkar həkimləri deyir ki, Oqtay bəy ona görə bu vəziyyətə düşüb ki, Oqtay bəyin üzərində əməliyyat gecikdirilib. Kim bunu eləməyib? Kim məsuliyyət daşıyır? Azərbaycanın səhiyyə sistemi. Ona görə də Azərbaycan hakimiyyətinin ciddi bir mənəvi öhdəliyi var Oqtay bəyin qarşısında. Faktiki Azərbaycan hakimiyyətinin kör qoyduğu səhiyyə sistemi, hələ o avtoqəzanı da lap kənara qoysaq, oradakı müəmmaları, Oqtay bəyi əməliyyatını gecikdirməklə həmin gecə ona bicanəlik göstərib başının qanla dolmasına şərait yaratmaqla indiki acılı duruma salıblar. Ona görə də Heydər Əliyev fondunun xüsusi məsuliyyəti var. Və nəhayət Heydər Əliyev fondunun ona görə məsuliyyəti var ki, Heydər Əliyev fondu irəli durana qədər o tanınmış iş adamı Mübariz Məsimov demişdi ki, o Oqtay bəyin müalicəsini üzərinə götürəcək. Biz də ailəsinə demişdik, bizim əlaqəmiz yoxdur. Ailəsinə demişdik, ailəsi əlaqə saxlamışdı Mübariz Məsimovla ki, Bakıda ödənməli bir hesab yoxdur. Əgər buradakı söhbət cərrahi əməliyyatdan gedirsə, bir neçə gün reanimasiyada qalmağından gedirsə, onu dostları ödəyiblər. Onu, o bizim imkanımız daxilindeydi, etdik. Amma Türkiyəyə müalicə aparmaqla bağlı hissəni eləyə bilərsə, çiyinini versin yükün altından. Sağ olsun, verdi. Bundan sonra Heydər Əliyev fondu dedim mən varam. Və bundan sonra Mübariz Məsimov çəkildi və çəkilməli idi, mən onu başa düşürəm. İndi də açıq istəmirəm ki, onun üzərinə gedilsin bu məsələ ilə bağlı. Əgər Heydər Əliyev fondu çəkiləcəksə, təbii ki, istənilən bir nəfər iş adamının mən bunu eləyəcəm deməsi kifayət qədər çətindir Azərbaycan şəraitində. Amma həmin o fondun məsuliyyəti olmalıdır. Elə təzəcə bunlar qərar veriblər ki, gedib Çində məktəb açsınlar. Çində dünyanın az qala super gücü olmağa namizəd bir addımlığında bir ölkədə məktəb açmaq üçün pulları var.
Almanya'dan, Fransa'dan Pakistan'a, Rusya'ya kadar her yerde parklar, mektepler, ne bileyim federasyalar, müzeyler, her şey, abideler, hamsa pul var. Ama Oktay Bey'in müalicə xərcinə pulları çatışmır. Olmaz axı belə. Mərsuliyyət olmalıdır bu adamlarda. Və mən indi buradan da müraciət edirəm. Bu işi yarımçıq qoymaq olmaz. Bəlkə o vaxtı əlbəttə böyük bir ictimai ajiotaj vardı. Bəlkə fondun irəli durmağının bir səbəbi də bu idi. Bizim də məsuliyyətimiz var ictimaiyyət olaraq. Bəlkə Oktay bəyə diqqətin azaldığını görüb, ona görə artıq fond kənara çəkilmək istəyir. Azərbaycan cəmiyyəti ayıq olmalıdır. Və orada kifayət qədər böyük məbləğdən söhbət gedir. Düzdür. Mənim yazdığımdan sonra vəziyyət dəyişib, mən yazmışdım ki, reanimasiyada hər gün 3500 dollardı. Ailəsindən almışdım məlumatı. Amma indi artıq Oktay bəy palataya köçürülüb və palatada onun saxlanma xərci gündə 800 dollardı. Yəni, bədayaqda biz toplum olaraq bunu ödəməyə hazır olmalıyıq. Hər 10 günü 8000 dollardan. Bir ay olsa 24 min dollar. Bu komada olmaq elə bir şeydir ki, heç kim bilmir ki, ona qədər çəkəcək, dəqiq bilinmir o. Amma Oktay bəy cavan adamdır, idmançıdır, orqanizmi sağlamdır. Onun çox hələ də ehtimalı var ki, o komadan çıxa bilər. Yəni, əlbəttə ki, ümid kəsilməz, ümid Allaha bağlıdır. Amma bu gün üçün axı bu orqanizm hələ müqavimət göstərə bilir. Bizim onu yarı yolda buraxmağa haqqımız yoxdur. Ona görə mən sizə təşəkkür edirəm bu mövzunu qaldırdığınız üçün və fürsətdən istifadə edib iki mesajla bu söhbəti nöqtələmək istəyirəm. Birincisi, Heydər Əliyev fondu məsuliyyətini unutmasın və bu işi yarımçıq qoymasın. İkinci, Azərbaycan xalqı hazır olmalıdır ki, əgər Heydər Əliyev fondu bu işi yarımçıq qoysa, biz hamımız toplanıb, onun adına hesab açılıb, bəlkə imkanınız varsa, Sevinç xanım, bəlkə biz danışa-danışa o hesabı göstərəsiniz. Artıq hesab açılıb birbaşa həyat yoldaşının adına, narahat olmayın, yəni burada belə dələduzluq olur, müəyyən populyar kampaniyalarla bağlı saxta hesablar açılır, amma indi açılan hesablar birbaşa Oktay bəyin həyat yoldaşının adına olan hesablardır. İndidən başlayın, siz ora pul köçürməyə. Tək ki, Oktay bəy komadan çıxsın, ondan sonra da onun müalicəsi çox pul aparacaq. Siz elə bilirsiniz ki, komadan çıxandan sonra tam sağalana qədər onu Heydər Əliyev fondu müalicə eləyəcək. Komadan çıxdısa, təkcə çıxsın. Ondan sonra yenə də müalicəsi bizim xalq olaraq üzərimizə düşür. Ona görə də siz narahat olmayın. İndidən kim nə bacarırsa o fonda pul köçürdün. Və əgər Heydər Əliyev fondu xəssislik eləyib desə ki, yox, Oktay Güləliyevin xilası üçün bizim pulumuz çatmır. Biz Çində məktəbi biraz da böyük eləməliyik. O zaman Azərbaycan xalqı özü sahib çıxmalıdır Oktay bəyə. Biz buna hazır olmalıyıq. Mən sizin hamınıza müraciət edirəm. Oktay bəyin xilası üçün hamı fədakarlıq eləməlidir və əlavə olunan hesablara hərə bacardığı qədər öz köməyini göstərməlidir.